Salam, hər vaxtınız xeyir olsun. Bu gün çaylar mövzusunun ikinci hissəsini izah etməyə çalışacam. Dərsimizə başlamamışdan əvvəl qeyd edim ki, coğrafiya fənninə üzrə onlayn hazırlıqlarımız sentyabr ayından etibarən başlayır. Demək olar ki, həm abituriyent, həm miq və sertifikasiya qruplarımız mövcud olacaq. Nə qədər qruplarımız mövcud olsa, həmin qruplarda maksimum 5 nəfər olacaq. Bu da dərslərin yüksək keyfiyyətdə keçirilməsinə şərait yaradır. Dərslərimiz Zoom platforması üzərindən keçiləcək. Qeydiyyatdan keçmək üçün 051 604 6365 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Ümumiyyətlə istifadə edəcəyimiz ədəbiyyat sıxası əsasən demək olar dərsliklər və bilinən nəşriyyatların dərslikləridir. Hamısını əsasən Dövlət İmtahan Mərkəzinin demə test topluları və digər test toplularından istifadə olunacaqdır. Bununla yanaşı öz istifadə etdiyim, öz hazırladığım testlərdən də istifadə olunacaq. Başlayaq dərsimizə. Demək, hər bir çay reliefdən əsl olaraq 3 hissəyə bölünür. Yuxarı axar, orta axar və aşağı axar adlanır. Demək, çayların yuxarı axını, axınının xüsusiyyətləri nələrdir? Bu axında dib eroziyası üstün olur. Burada çayların meylliyi çox olur. Dərələri dar olur. Əsasən dərələrin forması V şəkilli olur. Yamazlar saldırımı, çayın axın sürəti yüksək olur. Yuxarı axında çayların dağcızi fəaliyyəti çox yüksək olur. Orta axında isə çay dərələri xeyli genişlənir. Orta axında çaylar çoxlu qollar qəbul etdiyi üçün suyun həcmi artır. Burada da çayların dağıdıcı fəaliyyəti güclüdür. Aşağı axın. Çay dərələri daha da genişlənir və düzənliklərə çıxır. Suyun axın sürəti zəiflədiyi üçün yan eroziya güclənir. Bu çay dərələrinin quruluşu əsasən U şəklində olur çayın axşağı axınında meandırlar formalaşır. Çayın gətirdiyi materiallar çay dərəsi boyunca sökdürülür. Şelalələr. Demək, çayın yatağında suyun kristalik səxurlardan ibarət sıxıntı üzərindən dik tökülməsinə şelalə deyilir. Dünyadakı ən hündür şelalə Cənubi Amerika materikində Venesuela arasından axan Orinoko çayının qolu olan Soron çayı üzərindən tökülən Angel şلالəsidir. Angel şلالəsinin hündürlüyü 1054 metrdir. Hündürlüyinə görə dünyada 2-ci yerdə Cənubi Afrika Respublikasından axan Tuqela çayı üzərindəki Tuqela şلالəsidir. Tuqela şلالəsinin hündürlüyü 947 metrdir. Digər əsas şلالələrə baxaq. Yosemit şalalıəsi hündürlüyünə görə dünyada 3-cü yerdə durur. Hündürlüyü 725 metrdir. Şimali Amerikada, Amerika Birləşmiş Ştatlarının Kaliforniya ştatı ərazisində yerləşir. Bundan başqa Niagara şalalıəsi Şimali Amerikada, Amerika Birləşmiş Ştatları ərazisində və Niagara çayı üzərində, Iguazú şalalıəsi Cənubi Amerikada Braziliya və Argentina sərhəddində, Viktoriya şalalıəsi Afrikada Zambezi çayı üzərində, Livingstone şarələri şarələri isə Afrika da Konqo çayının üzərində yerləşir. Bu şelalələr bir dənə deyil, 32 dənə şelalələr sistemidir. Ümumiyyətlə bu Viktoriya şelaləsini və Livingstone şelaləsini Livingstone kəşf etmişdir. Viktoriya şelaləsinin şəl adı isə kraliça Viktoriyanın şərəfinə Viktoriya adlandırılmışdır. Aşağıda göstərilənlər isə bunlar Azərbaycanda yerləşən şelalələrdir. Dəmir Aparan çayının üzərində Mucuq, Kətəx çayının üzərində Kətə və vəça üzərində afruca şalıələsi yerləşir. Görək astanalar nə edilir? Çay yatağında yerləşən və üzərindən çayın xeyli sürətlə axdığı kristallik səxurlardan ibarət pillələr və yaq da qayalar astana adlanır. Qədim yaylalardan axan çaylarda astanalar daha çox müşahidə olunur. Konqo çayında, Parana çayında və sair çaylarda astanalar daha çox müşahidə olunur. Ümumiyyətlə astanaların yayıldığı çaylarda gəmlçilik üçün əlverişli deyil bu çaylar. Çünki gəmlərin hərəkət etməsinə mane olur. Çayların su rejimi. Çaylar iqlimin məhsuludur. Çayın qidalanması və su rejimi həmin çayın hövzəsinin yerləşdiyi iqlim şəraiti ilə müəyyən olunur. Daimi axarlı olan çaylar aşağıdakı kimi qruplaşdırılır. Demək, il boyu bolsu olan çaylar. Bu çaylar əsasən ekvatoriyal iqlim quşağından axan çaylardır. Amazon çayını, Konqo çayını bunlara misal göstərmək olar. Yaz aylarında bolsu olan çaylar. Bu çaylar əsasən qar sularıyla qidalanır. Misal olaraq Kür, Ob, Yenisey, Kolima, Indigirka, Volga, Dneper, Yukon, Mackenzie və sər kimi çaylar yaz aylarında bolsu olan çaylardır. Əyəydə bolsu olan çaylar iki qrupa bölmək olar. Muson çayları, yəni muson yağışları ilə qidalanan çaylar və buzlaqlarla qidalanan çaylar. Muson yağışları ilə qidalanan çaylar əsasən Xuanhe, Yatszu, Amur, Mekong, Irrawaddy, Salween, Hind, Gang, Brahmaputra və s. çaylarıdır. Bu çaylar əsasən şərqi, cənub-şərqi və cənubi Asiyada yerləşir. Buzlaqlarla qidalanan çaylar isə Əsasən Mərkəzi Asiyada yerləşən Ili, Tarim, Amudəriya və Sirdariya çaylarını göstərmək olar. Bu çaylar yayda bolsu olur. Qışda bolsu olan çaylar isə əsasən Aralıq dənizi iqliminin yayıldığı ərazilərdə müşahidə olunan çaylardır. Bu çaylara Po çayı, Taxo, Qvadiana, Murri və Sakin çayları misal göstərmək olar. Belə çaylar qış aylarında bolsu olur. Axını tənzimlənmiş çaylara nə deyilir? Əgər çayın üzərində bənd və ya xüsus su anbarı varsa, belə çaylar axını tənzimlənmiş çaylar adlanır. Axını tənzimlənmiş çaylar insanların sıx məskunlaşdığı, mülayim və subtropik qurşaqlarda üstünlük təşkil edir. Üzərində su anbarı inşa edilməmiş çaylar isə axını tənzimlənməmiş və ya təbii rejimli çaylar adlanır. Təbii rejimli çaylarda daşqınlar filan daha çox üstünlük təşkil edir. Axını tənzimlənmiş çaylarda isə daşqın və sel hadisələri nisbətən az müşahidə olunur. Bu şəkildə gördüyünüz sayın hidrografıdır. Ümumiyyətlə çayın rejimini əgər biz qrafik formada təsvir etmək istəsək, bu hidrograf adlanır. Baxın hidrografa fikir verin. Burada aylar göstərilmişdir. Burada isə çayın e səviyyələri göstərilmişdir. Yəni suyun səviyyələri göstərilmişdir. Yanvar, fevral, mart, yanvar, deməli fevral, mart, aprel, may, iyun, iyul, avqust, sentyabr, oktyabr, noyabr və dekabr ayları göstərilmişdir. Diqqət eləsə bu çayın gedişinə fikir verin. Bu çay əsasən qış aylarında qıtslı olur. Qıtslı olur. Və diqqət eləyin, yəni ilin soyuq dövrlərində əsasən qıtslı olur və əsasən 5-ci, 6-cı aylarda, yəni May və iyun aylarında daha bolsu olur. Diqqət eləyin, baxın bu hissələr daha hündürdə yerləşir. Demək, deməli 5-ci və 6-cı aylarda bu çay daha bolsu olur. 1-ci, 2-ci, 3-cü, sonra 8-ci, 9, 10, 11, 12-ci aylarda isə bu çay əsasən qıtslı olur. Çaylarda qıtslı dövür. Qıtslı dövür, mejen və qursulluq dövrü ə müşahidə olunur. Çayların qısulluq dövrü mejen adlandırılır. Eee demək olar ki, qursulluq dövründə çayın yağıntı və ərinti suları çoxalır, suyun səviyyəsi artır və su çay dərəsinin subasar hissəsinə çatır. Görək bu subasar nə deməkdir? Ümumiyyətlə çay maksimal formada, ən yüksək səviyyədə olanda çayın suyu hansı əraziyə qədər ki gəlir? Bu su basar adlanır. Bu zaman çaylarda da daşqın və sel hadisələri baş verir. Daşqın çayın çay dərəsindən çıxaraq ətraf əraziləri basmasıdır. Əgər suyun dağılıcı qüvvəsi daha çox olarsa, bu bu hadisə sel adlanır. Qıtslığı dövür yağıntıların az düşdüyü və ya heç düşmədiyi dövrə təsadüf edir. Bu zaman çaylarda su kəskin azalır, quraq ərazilərdə nahan çayların bəziləri quruyur. Ümumiyyətlə sel hadisəsinin xüsusiyyətlərinə səbəb olan əsas amillər bunlardır. Uzunmüddətli yağışların yağması, qar örtüyünün sürətlə əriməsi, texnogen amillər. Texnogen amillər dedikdə su anbarlarında və bədlərdə əsasən su sızması və bədlərin sıradan çıxması hadisələri, hadisələrin misal göstərmək olar. Burada isə istifadə olunmuş ədəbiyyat siyahısı mövcuddur. Dərsimizin geri qalan hissəsini Gələn dərsimizdə izah edəcəyik. Sağ olun.